Şahin Kafras Muhammed İbn Abdülvahhab'a yani toxunmuşkən, sən inşallah yəqin ki YouTube-da izləyirsən də, qardaşlar yerləşdirirlər, tam onlar bas dənə şey yerləşdirirlər bunlar. Orada hətta bir dənə YouTube-da video var ki, Muhammed İbn Abdülvahhab'ın yəni bu fətvasından güzəli kimi yapışanlara cavab. Yəni o ki, Muhammed İbn Abdülvahhab'ın o Əhməd Əlbədəvinin qəbrinin ki, deyir, təvaf edir, yəni və yaxud da ondan başqa orada yəni, qəbrə ibadət edəyəni belə deyəni təşvir eləmir. Həm ona cavab olaraq, yəni Şeyx inşallah Əbdüləziz Əli Şeyxin zaftını yerləşdiriblər. Yəni onu şey, inşallah baxmamsam o zaftıya inşallah. Onun cavabını. Xəbərim var, ümumiyyətlə xəbərim var. Ha, sual nədir ki? Sual bundadır ki, ümumiyyətlə orada... Yəni məsələdən ümumiyyətlə xəbərim var. Hə, yəni ümumiyyətlə orada deyir ki, bu şeyə aid. Yəni orada o ahirət hökümünə yəni verir orada. Yəni burada söhbət ahirət hökümündən gedir. Hə, aydındır. Yəni, sual aydındır. Belədir. Sual aydındır. Axı cavab belədir ki, ümumiyyətlə məsələlərə mən bu cür yanaşmağın tərəfdarı deyiləm. Yəni bu cür o qardaşlar ki, o cür deyirsən rolikləri düzəldiblər, qoyublar internet kanallarına, mən məsələyə bu cür yanaşmağın tərəfdarı deyiləm. Ümumiyyətlə gələk qardaşlar, əgər doğrudan da insan elm tələbəsidirsə, doğrudan da insan elm tələb edəndirsə, ən birinci, İnsan məsələyə elmi yanaşmalıdır. Və ikinci, nəsə bir iş görürsənsə, görəndə niyyətin gərək xalis ol Allah üçün. Və demək istədiyim nədir? Məsələn, bəzi insanlar var, tutaq ki, sən Şeyh Muhammed İbn Abdülvahhab'ın o sözünü gətirəndə dəlil olaraq və üçüncü qeydləmək istədiyi məsələ biyaqları xatırından çıxdı. Yəni birinci, təkrar edirəm, birinci bu məsələdir ki, gərək insan məsələyə elmi yanaşa. Və ikinci, insan gərək ixlaslı ola. Və üçüncüsü də ki, gərək insan adil ola. Məsələləri qeyd edəndə, yəni bu məsələdə məsələn, 4 dənə rəy varsa, heç olmasa üçünü qeyd elə. Ən azından adillik naminə, elm naminə. Yəni, bəzi qardaşlar Şeyh Muhammed İbn Abdülvahhab rahmetullahın o sözünü dəlil olaraq gətirəndə, Şeyh Muhammedin sözü açıqdır, açıq aydındır. Ki, mən, elə bil ki, orada bir səhv etmirəmsə, belə bir şayə yayılır Şeyh Muhammedin adından ki, Şeyh Muhammed onun yanına hicrət etməyənləri təkfir edir. Və Şeyh Muhammed deyir ki, mən deyir, əgər Əhməd Bədəvinin qəbri üzərində olan bütə ibadət edəni, yəni şirk edəni təkfir etmirəmsə cahilliyinə görə, mənim yanıma hicrət etməyəni və şirk etməyəni necə təkfir edə bilərəm? Bəzi qardaşlar Şeyh Muhammedin bu sözünü dəlil gətirəndə bəziləri tutaq ki, bayaqla qeyd elədiyin kimi Şeyx Abdüləziz Əli Şeyxin və ya Şeyx Fovzanın bu barədə sözlərini qeyd edirlər ki, məsələn, Şeyx Fovzan deyir ki, misal üçün, Şeyx Muhammedin bu sözü bu mənada deyil. Və irad tuturlar ki, siz Şeyx Muhammedin sözünü və qəsdini insanlara düz çatdırmamışsınız. Vallahi yalandır. Niyə görə yalandır? Çünki bu deyilən söz bizim sözümüz deyil. Bu deyilən söz Şeyx İbn Useybinin sözüdür. Şeyx Muhammed İbn Abdullahab'ın bu sözünü bu məsələdə dəlil biz yox. İbn Useybin öz kitablarında gətirib. Və İbn Useybin öz dəstərində deyir. Amma fikir ver, burada bir oyun var. Bilməyən qardaşları anlatmaq üçün. O oyun da nədir? Götürür, məsələn, Şeyh Muhammed İbn Abdülvahhab'ın bu sözünü
dəlil gətirən bir elm tələbəsinin, Azərbaycanda bir elm tələbəsinin sözünü, sonra da onun dalınca qoyur Şeyx Fovzanın sözünü. Və Şeyx Fovzanla vurur hər hansı bir elm tələbəsini. Və güya göstərmək istəyir ki, bax, elm tələbəsi alimlərin sözünə müxalif danışır. Amma biz belə bir təklif edirik, deyirik ki, sən belə eləmə. Əksinə, götür Şeyx Muhammədin bu sözünü dəlil olaraq gətirən İbn Useyminin sözünü. Qoy və İbn Useyminin sözündən sonra qoy Fovzanın sözünü. Və Şeyx Fovzanla vur İbn Useymini. Görün, bacaracaqsan, bacarmayacaqsan. Bu oyundur. Vallahi və billahi, bütün dəstərində və bütün kitablarında Şeyx İbn Useymini oxuyan, Şeyx İbn Useymini dinləyən bu dediyim sözü günəş kimi apaçıq aydın olduğunu bilir. Zərrə qədər şübhə yoxdur. Şeyx Muhammed, Salim, Əl-Useymin bütün dəstərində bu məsələdə təkfir, cəhalətin üzrə olub olmaması, kitablarında və səsil dəstərində daima qeyd edir ki, oraya ki var, cahillik, şirk məsələlərində, dinin əsli məsələlərində üzr deyil, bu rəy zəif rəydir, bu rəy Qur'an olsun nəyə müxalifdir və Şeyx İbn Teymiyyə, Şeyx İbn Qeyyim, Muhammed İbn Abdülvahab bu rəyin əksinə olublar və onların kitabları cahilliyi üzr görən dəlillərlə doludur və Şeyx İbn Hüseynin sözünün davamında misal gətirəndə Şeyx Muhammedin bak, bu sözündə misal gətirir öz kitablarında və dəstlərində. Ona görə hər hansı bir alim ilə hər hansı bir tələbəni üz-üzə qoymaq düzgün deyil. Yəni deyilən söz hər hansı bir balaca elm tələbəsinin sözü deyil. Bu deyilən söz Şeyx Muhammed Salih Əl-Useyminin sözüdür. Yəni demək ki, Muhammed İbn Abdülvahabın bu sözündən zəli kimi yapışanlar, o zəli kimi yapışan İbn Useymindir. Aydındır? Aydındır. Hə, Şeyx Muhammed'in sözündən zəli kimi yapışan İbn Useymindir. Problemi görən İbn Useymində görsün. Əgər problemdirsə, o problem İbn Useymində görülməlidir. Bu bir. İkincisi, əgər bu mürciyəlidirsə, onda İbn Useymin mürciyədir. Ən birinci. Onda elə çıxır ki, Saudiyada İbn Useymin ircalığı yayıb. Bütün həyatı boyunca. Yenə də deyirəm, dəstəri bu dediyim şeylərinə doludur. Yəni, İbn Useymin dəstərini dinləyən bunu bilir. Heç kəsə gizli deyil bu. Bu dedikləri. O belə. Yəni, demək istədiyim budur ki, bu oyundur. Bu oyundur, əxi. Bu oyundur. Bax, buna allanmaq olmaz. Bax, başqa bir misal və belə misallar mən çox çəkə bilərəm. Yəni, başqa bir misal, məsələn. Məsələn. Şeyx Fovzana Hafizahullaha belə bir sual verilib ki, şeyx, quburləri, yəni qəbrə ibadət edənləri, təkfir etməyənlər barəsində nə deyirsən? Şeyx Fovzan deyir ki, və hukmuhu hukmuhum. Yəni onun hökmü elə onların hökmüdür. Yəni kim quburləri təkfir etmirsə, o özü də kafirdir. Onların hökmündədir. Və Şeyx Fovzanın bu sözünü götürüblər və tətbiq ediblər bugün Azərbaycanda və qeyri yerlərdə olan elm tələbələrinə və başlayıblar məsələn roliklər düzəltməyə. Oyundur. Yenə də deyirəm, bacarırsa, bunu edən, gücü çatırsa, bunu edən, bacarırsa, quburiləri təkfir etməyən, yəni təkfir etməyən o mənada ki, yəni qeyri şərtsiz, təkfir etməyən Albaninin sözlərini gətirsin, quburləri qeyri şərtsiz təkfir etməyən İbn Useyminin sözlərini gətirsin və sonra qoysun Şeyx Fovzan sözünü və görün bunu bacaracaq Şeyx Fovzanla İbn Useymini və ya Albani vurmağı bacarmayacaq. Bunu eləməyəcək və eləmirlər də. Eləmirlər də. Niyə? Çünki bunu eləsə biabırçılıq olar. Yəni, heç kəs onun sözünü qəbul eləməz. Niyə? Ən azından, aqil,
ən savadsız müsəlman, ən savadsız insan deyər ki, hə bu alim olaraq İbn Useyminin rəyidir, bu da alim olaraq məsələn Fovzan rəyidir. Amma belə eləmirlər. Eləyən necə edir? Götürür hər hansı bir elm tələbəsinin sözünü və sonra onun dalınca qoyur hər hansı bir alimin sözünü. Çünki bir alim ilə elm tələbəsini vurmaq asandır. Bu oyundur. Ona görə bu cür oyunlara aldanmaq lazım deyil. Məsələn, Şeyx Mədxəli Hafizahullah deyir ki, Ər-Riyadda o, orada bir nəfərin adını çəkir, deyir, indi də Ər-Riyadda sağdır. Gelib özündən soruşa bilərsiniz. Bir nəfər mənə zəng elədi, dedi ki, Ər-Riyadda bir qrup dəstə çıxıb, bilmirəm, 40-50 nəfər cavandır, Şeyx Albanini təkfir edirlər. Şeyx Mədxəl dedi ki, deyir ki, dedim ki, buna telefonla zəng edin şeyxə. Deyir, dedim ki, buna başa düşmürəm, Ər-Riyadda, Saudiyan paytaxtında o 50-40 nəfər cavan Şeyx Albani təkfir eləmələrinə səbəb nədir? Səbəb nədir? O cavanlar deyir ki, Şeyx Albani quburiləri təkfir eləmir. Yəni, qeyri şərtsiz. O pirə gedənləri, qəbri tavaf edənləri təkfir etmir. Ona qıra Albani kafirdir. Və bu cür görürsən ki, hətta alimləri təkfir edənlər var. Yəni, demək istədim budur ki, bu deyilən sözlər və bu deyilən rəylər, hər iki tərəf, hamısı alimlərin rəyləridir. Və məsələ bundadır ki, Şeyx Fovzan Həfidəhullah özü vaxtı ilə bu rəydə idi. Şeyx Fovzan özü vaxtı ilə bu rəydə idi. Yəni, məsələn, Şeyx Fovzanın köhnə dəstlərini dinləyən insan bilir ki, Şeyx Fovzan nəinki əsma və sifətlərdə, hətta dohid, dinin əsli, şirk məsələlərində cahilliyi üzr görürdü. Hətta Şeyx Fovzana sual verəndə, dərsində açıq aydın sual verəndə ki, nə var qudur İslamdan? Yəni, yəni İslamın pozan 10 şeylə, 10 şey ki var və ya ondan artıq. Şeyx Fovzana sual verəndə ki, Şeyx, bir insan nə var qudur İslamdan? Yəni, İslamın pozan o şeylərdən birini etdisə, bu insan kafir olur. Şeyx Fovzan deyir ki, şübhəsiz ki, bu dindən çıxaran 10 şey ki var, yəni, bunları edən müşrikdir, kafirdir, bunları etmək küfür və şirikdir. Amma deyir, bu ümumi hökmdir. Və müəyyən şəxsə gəldiyidə isə, şübhəsiz ki, deyir, durmaq, məsələni dəqiqləşdirmək və baxmaq lazımdır. Nə üçün? Fovzan özü deyir. Deyir, çünki ola bilsin ki, dindən çıxaran o 10 şeydən birini, hər hansı məsələn bir şirki və ya küfrü edənin üzrü var. Və sonra Şeyx özü deyir, üzrü nə ola bilər? Deyir, ola bilər təqlid edib kimisə. Ola bilər təvil edib, məsələyə yozumlu yanaşıb və ya ola bilər onun bu məsələdə cahilliyi var və ona bu şirk və küfür bəyan edilməyib. Bunu Şeyx Fovzan rahimehullah hafizahullah özü deyirdi. Hansı ki, Şeyx İbn Useymini və ya Şeyx Əlbənini sağlığında Şeyx Əlbəni və ya məsələn Şeyx İbn Useymin və ya Şeyx Mukbil və ya məsələn başqası belə deyəndə Şeyx Fovzan hafizahullah da bunu deyirdi. Hə, məsələ bundadır ki, indi Şeyx Fovzan hafizahullah rəyindən mi dönüb? Lab tutaq ki, dönüb. Məsələ bunda deyil. Məsələ bundadır ki, əgər bu rəydə olmaq murciəli idisə, onda sual verilir. Şeyx Fovzan bunu deyəndə murciə mi idi? Yəni, Şeyx Fovzan bunu deyəndə murciələrin mənhəci üzərindən danışırdı. Sual budur. Yəni, məsələ bunda deyil ki, yəni biz bundan danışmırıq. Hansı rəy racihdir? Hansı rəy mərcuhdur? Biz bundan danışmırıq. Biz bundan danışırıq ki, bu sözü deyən murciədirsə, onda Şeyx Fovzan əgər fərz eləyək ki, rəyini dəyişibsə, hə, onda 6-7 il bundan qabaq murciə idi. Təbii ki, bu cahillikdir. Yəni, insan gülməyə gəlir bu sözü deyəndə. Və İbn Useymin bu əqidə üzrə ölüb. Albani bu əqidə üzrə ölüb. Və qeyriləri. O elə sıxır ki, onda o alimlər
irca əqidəsi üzərində ölüblər. Hansı ki zamanımızda sələfin imamları idilər. Bu məsələ belədir. Yəni məsələ elmi yanaşmaq lazımdır. Bu adilliklə. Və də bəziləri düşüblər ortaya və Allah şahiddir ki, oyun oynayırlar. İhlasla.com saytı tərəfindən təqdim olundu.